Meyxanaçı 52 yaşında nişanlanıb. Görək kimdir meyxanaçı 52 yaşında nişanlanan? Oturub bu vaxta qədər. Axır ki, birdən yadına düşüb ki, evlənməlidir, ailə qurmalıdır. Belə də yazıblar, məşhur meyxanaçı Vüqar Qoblu, Vüqar İmamcanov ailə həyatı qurmağa hazırlaşır. Yaxınlarda onu ictimailəşdirmişdilər, deyirdi, sosial durumum aşağıdır, evlənə bilmirəm, nə bilim, bəzi səbəblər göstərmişdi. Təbii ki, böyük bir, yəqin tənqid ediblər, ay Vüqar Qoblu, əgər vəziyyət ağır olsa, sosial durum aşağı olsa, gərək heç kim ailə qurmasın. İnsanlar təbii ki, deyir, yorğanına baxır, ayağınızadır, cibinə baxır, hərəkət edir. Təbii ki, bir uşaqla dünyaya bir azından uşaq, övlad gəlməlidir, valideyn azından onu böyütməyə fərqi yoxdur. Nə qədər sosial durum aşağı insanın olsa da, onu böyütmək iqtidarına, yəni qüvvəsinə malikdir və demək ki, ötən gün sənət yoldaşları və yaxınlarının iştirakı ilə nişan mərasimi keçirir. Bu 52 yaşlı söz ustadının ilk evliliyi olacaq. Yəni, Vüqar Qoblunun. Amma mənim üçün maraqlı ki, qızım neçə yaşı var. Və digərsin yarışmasından tanınan meyxanaçı Vüqar Qoblu bir müddət əvvəl, bəli, bir yerdə bir maqazin proqramında demişdi ki, təklifin qarşı tərəfdən gəldiyini bildirib. Yəni, yəqin qızdan, qız tərəfindən təklif gəlib ki, ay Vüqar, yaxşı oğlansan, gəl evlən, filan kəsin, qızından ailə qur. Xanımın məşhur biznesimin ailəsindən olduğunu bildirən meyxanaçı toyun tam fərqli şəkildə keçirəcəyini demişdi. O, sağdış və soldış olaraq həmkarlara Balayli, Maştağali və Orxan Lükbatanını görmək istəyirini söyləmişdi. Əcəb də eləmişsin, ağıllı iş görmüşsün. Hər birisi bir 20 min manat Vüqar Qoblu sizin toyunuza pul salacaq. Qutuya atacaq, yaxşı eləmsə, elə sağdış, soldış, onları etmişsiniz.